4,5 milyon dollarlıq villa məsələsi var idi, mülk məsələsi var idi. Bu məsələyə necə açıqlama verərsiniz? Yenə də deyirəm, ilk növbədə başa düşürəm sizin sualınız bir jurnalist kimi. Mən həmişə deyirəm ki, bu mənim şəxsi məsələmdir. Çünki bu mənim ailəm məsələmdir. Yoxlamaq istəyirsinizsə, bu ilk növbədə bank gereği məndən sual versinler. Bank gereği versin məndən sualı, bu sualı. Amma gəl sual verdiniz, cevab verərəm. Buyurun. Bəli, iki dənə mənzil almışam uşaqlar üçün. Birində də, öbürsünə də. Və düz bir ildir Amerika banklardan, bankı ilə, düzün deyim ki, tamasda idik. Çünki Amerika bankı, o demək deyir ki, mən götürüb çimadanla pul apardım New York'a və mənzilləri almışam orada. O bank vasitəsilə onlar sual verirdilər, hansı cent necə gəldi, necə oldu, bir dollardı, bir manatdı, yoxsa nədir, nədir. Bu hamısı, yəqin məndə evdə var o, 5 kiloluq kağızlar var. Hesabatlar yəni. Hesabat var ki, bəs bank o köçürməyi icazə verdi və köçürməyi alındı və mənzilləri almışam. İnanmıram ki, bu bir hərəkət idi, çünki bilmirəm, böyük oğlum indi mənimlə burada yaşayır, amma kiçik oğlum işləyir, qalıb New York'da və mən bilən bir ata kimi övladlara da gərək mülkiyyətlə, mülk də alın.